Son zamanlar insanlarda belə bir fikir formalaşıb ki, qadınlar aliment almaq üçün boşanır. Boşanmanı iqtisadi amilə bağlayırlar, lakin bunu deyənlərin çoxu bilmir ki, boşanmadan da aliment almaq olar. Bu sözləri Yeni Sabah nöqtəcə Təmiz Dünya İctimai Birliyinin sədri Mehrban Zeynalova deyib. O bildirib ki, qadınlar boşanmadan da aliment tələb etmək hüququna malikdirlər. Əgər kişi ailədəki iqtisadi vəziyyəti təmin etmirsə, ailənin büdcəsinin yalnız özünün maraqlarına uyğun xərcləri isə Qazancını doğru-dürüst ailəsinin ehtiyaclarına xərclənmirsə, bu zaman qadın boşanmadan belə aliment üçün müraciət edə bilər. Qanunla qadınlar boşanmamış ərlərindən aliment ala bilərlər. Qadın məhkəmədə ailədə gəlirin düzgün xərclənməsi, uşaqların ehtiyaclarının təmin edilməsini tələb edə bilər. Bunun üçün boşanmaq elə də vacib deyil. Boşanma qohal da baş verir ki, ailədə münasibətlər artıq tənzimlənmir və tərəflər bir-birilə münasibətlərində uşaqlara daha çox zərər verirlər. Boşanmaya səbəblər müxtəlif səbəblər ola bilər, amma qadınlar aliment üçün boşanırlar fikri absurdur. Mərbən Zeynalovun sözlərinə görə, bu gün qadınların hüquqi yardıma əl çatanlıığı zəifdir. Qadınlar rahat şəkildə hüquqi yardım ala bilmirlər, çünki əvvəllər ictimai vəkillik instituar idi, qadınlar qeyri-hökumət təşkilatlarına gəlirdilər, oradan dəstəy alırdılar, nümayəndəlik onlara kömək olurdu. Hazırda bu proses biraz fərqlidir. Vəkil məhkəməyə çıxmaq üçün mütləq şəkildə vəkillər kollegiyasının üzv olmalıdır və ya qadınlar vəkillər kollegiyasına müraciət edərək pulsuz vəkil əldə edə bilərlər. Lakin bütün prosedurlardan əvvəl tərəflər mediasiya institutuna yollanır. Bu zaman cütlüklər normal şəkildə müzakirələrə aparır, razılaşır. Tərəflər barışmasa belə, birgə uşaqların maraqlarını tənzimləməyə bilmədikləri münasibətləri mediasiya vasitəsilə tənzimləyə bilərlər. Birliy Sədri mediasiyanın tərəfləri barışdırmaq kimi bir funksiyasının olmadığını bildirib. Bura baxmayaraq, o mediasiya şurasına gəldikdən sonra barışan cütlüklərin də olduğunu qeyd edib. Mediasiya şurasına gəldikdən sonra barışan cütlüklər də olub. Onlar ora gəldikdə söhbət zamanı bəlli olur ki, bu boşanmaların kökündə cütlüklərin bir-birlərinə fikirlərini çatdıra bilməməsi, kənar şəxslərin ailəyə müdaxiləsi durur. Mediatorlar bu məsələdə tərəflərin zəif nöqtələrini tapır və münasibətlərin tənzimlənməsində kömək edir. Amma mediasiya heç də barışdırmaq missiyası daşımır. Mediator tərəflərin sülh yolu ilə münasibətlərini tənzimləmək və uşaqların gələcəyi üçün sülhün vacibliyini izah edir. Amma ümumən bu mövzuda çətinliklərdən biri əksər vaxt qadınların hüquqi səbatlığının olmamasıdır. Onlarla gəlir ki, rüsum ödəmək və vəkillər müqavilə vəkillə müqabilə bağlamaq çox bahalıdır. Bu alda məhkəmədə qarşı tərəf vəkil tutur və qadın bir çox imkanlardan məhrum olur. Bu əmlak hüququda ola bilər, uşağın anadan alınmasında. Əksər hallarda qadın uşağı götürür ki də qadına cəza vermək düşüncəsi ilə aliment ödəmir. Qadınlar da belə hallarda çox vaxt uşağı ataya göstərməməklə ondan qisas almağa çalışır. Bu məsələdə mediasiya şurası çox əh əhəmiyyətlidir.